Əziz izləyicilər, xoş gördük sizləri. Ölkə ərazisində koronavirusla bağlı aparılan tədbirlərlə bağlı yenilikləri sizlərə təqdim edirik. Koronavirus təhlükəsi ilə bağlı Azərbaycan ərazisində yaranan təhlükənin qarşısının alınması məqsədi ilə tədbirlər davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahdan reporta bildirilib ki, yoluxma hallarının qarşısının alınması bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektliyinin yüksəldilməsi, ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi profilaktik dizinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin intensivləşdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 3-dən 9-una dək bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesinin dayandırılması ilə bağlı qərar qəbul olunub. Bu müddət ərzində Təhsil Nazirliyinə və tabeliyində təhsil müəssisələri olan müvafiq icra hakimiyyəti orqanlarına bütün təhsil müəssisələrində tibbi profilaktik və dizinfeksiya edici tədbirlərin davam etdirilməsi tapşırılıb. Azərbaycanda Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahdan verilən məlumata görə martın 1-də sosial şəbəkələrdə yayılan həkimlərin İçəri şəhər metrosundan xəstə, yəni infeksiya yoluxmuş xəstənin aparılması ilə bağlı məlumat açıqlama verib və bildirilib ki, həmin həkimlər zəngə çıxmışlar və həmin zəngdəki, çağırışdakı insan xəstəliyi ilə bağlı olduğundan həmin əraziyə həkim göndərilmişdi və bildirilmişdi ki, bundan sonra bütün çağırışlar xəstələrin yanına getdikdə isə həmin izolasiya qaydaları ilə aparıldığı üçün bunu heç bir ajotaja ehtiyac yoxdur və bu o demək deyil ki, Azərbaycanda növbəti koronavirusa yoluxma halı qeydə alınıb. Nazirlər Kabineti dərman vasitələrinin və tibbi ləvazimatlarının alınması üçün dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondundan vəsaitin ayrılması barədə qərar qəbul edib. Report xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov sərəncam imzalayıb. Sərəncamda dərman vasitələrinin və tibbi ləvazimatların alınması üçün Azərbaycan Respublikasının 2020-ci ilin dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondundan 10 milyon manat məbləğində vəsait ayrılıb. Maliyyə Nazirliyinə bu sərəncamın birinci hissəsi ilə əlaqədar vəsaitin müvafiq qaydada ödənilməsi tapşırılıb. Bir də nəzərinizə çatdıraq ki, hazırda İranda son məlumatlara görə 54 nəfər koronavirus xəstəliyindən dünyasını dəyişib və bu koronavirus infeksiyasından dünyasını dəyişən insanların içərisində İranın yüksək rütbəli məmurları və dövlət ictimai xadimləri də yer almaqdadır. Hazırda 394 nəfər koronavirusa yoluxub, onlardan bir neçə nəfəri, o cümlədən 54 nəfəri dünyasını dəyişib. Koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi bütün təhlükələri nəzərə alaraq bildirilib ki, Azərbaycan ərazisində koronavirusla bağlı bütün qabaqlayıcı tədbirlər həyata keçirilir və bu tədbirlərin davamı olaraq Azərbaycanda universitet, təhsil müəssisələri, orta məktəblər, eyni zamanda bağçalarda tədris, təlim prosesinin dayandırılmasına qərar verilib. Bu saat olan xəbərlərimiz bu qədər. Bizi izləməyə davam edin.